Dostlar, bax bununla başlamaq istəyirəm dərsimi. Bugünkü bir çəkilişimizi. Bir yax tələbəmiz maşın U dönüşləri edərkən, bax əlini dedim sağa vur U dönüşü, geriyə polnu vur rulu, sükanı. Tələbəmiz vurub və deyir ki, müəllim, daha getmir. Bax buna deyirlər rulla güləşmə. Rulla niyə güləşirsiniz? Əziz tələbələr, təzə öyrənən dostlarımız. Bax döndərərkən sağa getdi. Bax döndəririk də biz sağa. Bax əli bu atdın üstdən qaytardım. Atdın üstdən qaytardım. Sükanı düzgün döndərmə, bax buna deyirlər. Bax bir də bax bu tərəfə də sola döndərəndə göstərirəm. Bax atdın üstdən əlivi. Rulu nə qədər istəyirsən döndərmək olar. Çox tələbələrimiz bu təzə başlayanlar bu məsələdə çox çətinlik çəkirlər. Çoxsu bax belə də döndərir, nə bilim alt hissədən də döndərən var. Belə şey olmaz qəti şəkildə. Sükanın düzgün döndərmə. Bir daha deyirəm, o bunu zaten biz çox eşitmişik, görmüşük. Saat dələ 1, saat 3, 9 tutma qabiliyyəti budur rulu. Sükanı tutarkən, rulumuzu tutarkən sıxmırıq. Nə qədər bərk sıxsınız, sürüşünüz o qədər sərt çıxacaq robot kimi. Tam sərbəst və döndərərkən də çox rahat. Bax bir də deyirəm, bax sağa döndərdim. Sağ əlimi atdım üstdən. Bax bir daha. Sola döndürəndə eyni şey. Döndərdim, solla kömək eləyirəm və döndərəm. Bax bu düzgün döndərmədir. Ona görə düzgün öyrənək, düzgün şəkildə icra eləyək bütün hərəkətlərimizi əllə də, ayaqla da avtomobilimizi idarə edərkən və qəzalardan uzaq olar inşallah ki.